Onun yaşıtları uşaq olanda, oyun oynamağa gedəndə o əlində kitab məscidə gedirdi. Yumşaq yastıq yerinə ustad şairlərin qəzəl və şeirləri ilə yatırdı. Biri var idi, Ərzun şahı, dünyadan vaxtsız köçən Vüqar Biləcərli. Paşayev Vüqar Zakiroğlu 1987-ci il avqustun 24-də Biləcəri qəsəbəsində doğulub. Atası yük maşını sürücüsü olub. Ailənin böyük övladı olan Vüqarın özündən başqa bir bacısı və qardaşı var. 1993-cü ildə Biləcəri qəsəbəsi 4 nömrəli, indiki 199 nömrəli məktəbin 1-ci sinifinə gedib. 12-13 yaşından etibarən Füzulini oxumağa başlayıb. Vüqarı ibadətə gətirən də qəlbindəki sevgi ilə yanaşı Füzuli yaradıcılığı olub. Hamı məscidə Quranla getdiyi halda Vüqar Füzulinin qəzəllər toplusu ilə gedirmiş. Vüqarın təvəllüdü və mənsub olduğu rayonla bağlı çoxuna bəlli olmayan faktlar ondan ibarətdir ki, əslində o 1988-ci il deyil, 1987-ci ildə doğulub. Ancaq uşaqlıq və yeniyetməli illərində məşğul olduğu Güləş naminə təvəllüdünü bir yaş kiçildib. Təxəllüsünün Biləcəri olmasına baxmayaraq, əslən Bakının Hökməli kəndindəndir. Köhnə meyxanaçılardan olan Rauf Binəli deyir ki, Vüqarın böyüdüyü küçədə xalamgilin evi var idi. Bir gün ora gedəndə gördüm ki, uzaqdan bir uşaq gəlir, köksünə bir qalın kitab sıxıb. Soruşdum, ay uşaq, adın nədir, hardan gəlirsən? Dedi, adım Vüqardır, məsciddən gəlirəm. Qucağına sıxdığı kitaba baxanda gördüm ki, Füzulinin kitabıdır. Əyilib alnından öpdüm və Vüqarla ilk tanışlığım başladı. Bir ahunun eşqi məni qoymuşdur avarə, mümkün deyil əsla görüşək tək budu çarə. İnternet ilə məktubu göndərdim o yarə, bari danışaq hər gecə xəlvət telefonla. Bari danışaq hər gecə xəlvət telefonla. Vüqar bir müddət Güləşlə məşğul olub. O bu sahəyə beynəlxalq nailiyyətlərə yüksələcək qədər davam etməsə də, əslində yaxşı güləşçi olub. Amma ədəbiyyat Vüqar Biləcərinin idmandan və gözünü oxşayan digər bərbəzəhli sahələrdən çəkib, öz sehrinə salıb. Vüqar məktəbdə bir qıza aşıq olub. Füzulinin məcnun aşıqlığı istedadı ilə sevən Vüqarda həmin xanım ciddi iz qoyub. Qovuşa bilmədiyi həmin qız onun həyatda ilk böyük travması olur. Elə məktəbdə oxuduğu illərdən ərzu olan marağı onu meyxanaya çəkib. Ardınca Mədəniyyət və İncəsənət Universitetini bitirib. Universitetdə oxuduğu zamanlarda da meyxana onun həyatında əsas rol oynayırdı. Biləcərdə onun və dostlarının meyxana dediyi məşhur bir qaraj var idi. Vüqar, Pünhan Əzimli və digər yoldaşları orada uzun müddət meyxana deyib. Vüqar həmin illərdə universitet, məscid və həmin qarajdan başqa demək olar ki, heç yerə getməyib. Evdə onu dəfələrlə başını Seyid Əzim Şirvaninin, Füzulinin kitablarının üstünə qoyub yatmış halda görüblər. İlk dəfə Digəlsin yarışmasına çıxdıqda hələ yarışmada SMS mübarizəsi yox idi. Qalibi münsiflər seçirdi. Vüqar 16 yaşında qatıldığı yarışda finala qədər gəlib çıxır. Yarışmanın münsifləri olan Aydın Xırdalanlı, Namiq Qaraçuxurlu, Mehman Əhmədli, Vüqar Biləcərlinin istedadının bənzərsiz olduğunu etiraf etsə də, o, texniki səhvdən, təkrardan, həyəcandan adaşı Vüqar Şiriyevə uduzur. Vüqar ikinci dəfə Digəlsin layihəsinə çıxır, yenə də özünə məxsus iz qoyur. Onun ikinci layihədə, xüsusən də ev tapşırıqları bu gün də meyxana sevərlərin dilindədir. Həmin illərdə meyxanada daim samballı sözlərə, fikirlərə üstünlük verildiyindən Vüqarın dediklərini kütlə həzm edə bilmirdi. Kütləvliyə hesablanmış bayağı meyxana demədiyi üçün onu demək olar ki, ətrafından başqa kimsə tanımırdı. Həmkarları deyirdi ki, Biləcəridə bir oğlan var, Vüqar. Adam dahidir. Meyxanaçılar onun haqqında çox yüksək fikirdə olsalar da, məşhur olmadığından toylara dəvət almır və məsələnin maddiyyat tərəfi onu sıxırdı. Başqa işlərdə çalışaraq özünü təmin etmək istəyirdi. Düzdür, həmin ərəfələrdə artıq bütün meyxanaçıların yeni bir rəqibin meydana çıxdığını aydın başa düşürdü.
Bir müddət sonra istədiyi uğuru qazana bilmədiyi üçün Biləcərli artıq bu sahədən uzaqlaşmağa qərar verib. Ətrafındakılara da bu barədə danışıb. Ona təklif ediblər ki, son dəfə də dostunun toyunda desin və bundan sonra istəməsə bu sahədən uzaqlaşsın. Beləliklə, Vüqar 2010-cu ildə dostu, digər məşhur meyxanaçı Rəşad Dağlının toyunda son dəfə meyxana deyib bu sahədən uzaqlaşmağı planlayıb. Həmin gecə 22 yaşında isə onun taleyi dəyişib. Vüqar o gecə məclisdə elə meyxana deyib ki, dinləyicilər ondan əl çəkməyib. Bir anda məşhurluğu hər yana yayılıb. Xüsusən də həmin toyda Elşən Xəzərlə deyişməsi Vüqar Biləcərini bir anda kütlənin pəncəsinə verib. Reyhan, bacarıqlı ev xanımı. Orxan, hər zaman xanımının bacarıqlarına heyran və hər an Reyhanın bacarıqlarına şübhə ilə yanaşan qaynana, Nəcibə ana. O beynində hesablayır, toplayır. Doktorskaya bir yanda, servalatı bir yanda. Amma Reyhanın masanı bu qədər yeməklə necə doldurduğunu heç cür təxmin eləyə bilmir və bir gün dayana bilmir. Yenə xəbərsiz oğlumun cibinə girmisən? Of! Yox, anacan. Bunların qiyməti münasib, özü də çox keyfiyyətlidir. Fərqli ətri var bunların. Bəlkə elə bunlarla məni zəhərləmək fikrindəsən. Nə danışırsan, anacan? Bu kalbasaların əti halaldır. Özü də gigiyenik qaydada hazırlanır. Bu ətri isə orqanik ədviyyatların qoxusudur. Min bərəkət, halal neymət dəhamızı. Min bərəkət, halal neymət. Hər kəsin evində olsun bu ləzzət. Vüqar ömrünün sonuna qədər spitli içki qəbul etməyib. 25 yaşına qədərsə ümumiyyətlə siqaret belə çəkməyib. Həmin yaşa qədər o hətta meyxanalarda, toylarda meyxanaçı yoldaşları çox siqaret çəkib tüstü yaradanda onlara belə etiraz eləyirmiş. Təəssüf ki, o bu saflığını davamlı olaraq qoruya bilməyib. Sonu gözlənilməz ölümlə yekunlaşan bu 10 illiyə baxsaq, Vüqarın nakam gedişinin səbəblərini aydın görə bilərik. Azərbaycanda meyxana meydanında qazanılan məşhurluq həqiqidir. Həqiqi məşhurluqsa təhlükəli tale vədidir. Belə məşhurluq adətən çiy olur, insanı plansız halda yaxalayır. Yaş 22, qarşında dəliqanlı kütlə, arxan və ətrafın amansız rəqabət və bu bulanıq aləmdə hər gecə cibinə minlərlə pul girir. Yuxusuz gecələr, çörək ağacın söz. 20-25 yaşında hər gecə minlərlə manat pul qazanan şəxs bu gəlirin qarşısında nadir hallarda sapmadan dura bilir. Əzəldən dumanlı olan meyxana məclisləri gecənin birində səni də öz pərdəsindən içəri dartır. Nə cavandır yaşadım mən, elə gənclikdə qocaldım. Yarı aydan xəbər aldım, yarı gündən xəbər aldım. Sinəm üstdən neçə qəm dağı qopardıb yerə saldım. Mənə də indiki əsrin yeni fərhadı deyərlər. Buna nakam qalan eşqin azı fəryadı deyərlər. Vüqar heç vaxt özündən gənc heç bir meyxanaçının qarşısını kəsməyib. Əksinə, xeyli gənci yanında otuzdurub onlara yol açmağa çalışıb. Heyvansevər adam idi. Evində göyərçinlər saxlayırmış. Eyni zamanda müxtəlif sort itləri də var imiş. Boş vaxt tapan kimi vaxtını heyvanlarla keçirirmiş. Təkcə ənənəvi meyxana deyib pulunu qazanan bir adam deyildi. O, gecənin bir aləmində palatka toyunda elə misra deyirdi ki, əsl sənətə qiymət verən gənclər əsəbindən onu söyürdülər. Belə bir misranı mağar toyunda xərcləmək israfçılıq deyildimi? Vüqar ömrünü də mağarlarda qiymətli bir misra kimi xərclədi. Vüqarın düşkünləşməsinə səbəb həm də anasının 50 illik yubileyində insult keçirməsi olur. Bu hadisə Vüqarın həyatında ən ciddi sarsıntı olur. Anasına xüsusilə bağlı olan Qəzəlxan hətta ölümünə yaxın günlərdə hər gün anasının ayaqlarının yanında durub onun ayaqlarından öpürmüş. Ana bir zat-ı müqəddəsdi, mələk xislətdi. Qədəmi ilə bəziyər cənnət-i rizvanı ana. Mənim uğrumda ağartdın saçının qarələrin. Qurban ax tellərinə ömrümün hər anı ana. Vüqar evlənməməsini də sənəti ilə bağlayır. Gecələr toylarda olduğundan heç kəsi narahat etmək istəmədiyini deyirdi. Anasına söz veribmiş ki, artıq ömrünün geridə qalan hissəsini bütün lazımsız vərdişlərdən, hətta meyxanadan da uzaq, sakit yaşayacaq.
hətta karantin bitən kimi meyxanadan gedəcəyini deyibmiş. Son günlərində ancaq ölümdən danışırmış. Bir də anasının yanından uzaqlaşmaq istəmirmiş. O öz taleyini, ailə həyatını, evlənməməsini Dəli Yellər mahnısında kədərlə qələmə alıb. Hüqar dünyasını dəyişmədən bir ay əvvəl xəstəxanaya yerləşdirilib. 20 gündən artıq xəstəxanada müalicə alıb. Təəssüf ki, artıq bədəni olduqca zəiflədiyindən müalicənin də ona xüsusi təsir olmayıb. Ayağında əmələ gələn yara da ona əlavə ağrı verirmiş. Ölümündən 1-2 gün əvvəl Biləcəri ruhanilərindən olan Hacı xan Mirziyə zəng edib bir növ halallıq istəyib. Zəng edəndə ilk sözü bu olub. Salam, mənəm, özünü bədbəxt eləyən şair. Ardınca qeyd edib ki, ruhanilərin qarşısında xəcalətliyəm, utanıram. Qiyamət günü məni də unutmayın. Artıq son günlər öləcəyini bilirmiş. Bütün əzizlərinə zəng edib, Həzrət Əlidən şiir deyib, hönkürtü ilə ağlayırmış. Ayağını da son günlərə qədər hamdan gizləyirmiş. Avqust ayının 28-i, gecə saatlarında vəziyyəti ağırlaşır. Onu təcili xəstəxanaya aparırlar. Vüqar Biləcərinin uşaqlıq dostu Hacı Rövşən onun ölüm anından dəqiqələr öncə başının üstündəymiş. O deyir ki, artıq danışa bilmədiyini, gözlərin bağlandığını gördükdə əlini sinəsinə qoyub, Ayətül Kürsi oxuyub. Vüqarın səsi çıxmasa da ağzını açıb bağlayaraq ona təşəkkür edib. Sonra Rövşən onun qismən rahatlaşdığını görüb xəstəxananın həyətinə düşüb. Qaydanda isə Vüqarın artıq reanimasiyada olmadığını görüb. Həkimlərdən onun hansı palataya köçürüldüyünü soruşanda tibb bacısı başını yelləyərək deyib ki, ürəyi dayandı. Həyata gəlmişəm zülüm üçün indi, bülbüləm söz qoşum gülüm üçün indi. Tələsir bir qərib ölüm üçün indi, bir vaxtı toylara tələsən şair. Tələsir bir qərib ölüm üçün indi, bir vaxtı toylara tələsən şair. Vüqarın həyatında özündən yaşca böyük Samirə adlı qadın da olub. Samirə Vüqarın ölümündən sonra verdiyi müsahibələrinin birində deyir. Əvvəl gündən ona deyirdim ki, bizimki alınmaz, olmaz. Sən subay oğlansan, mən iki uşaqla ayrılmış qadın, aramızda yaş fərqi var. Günün birində ailə qurmalı olacaqsan. Mən o qadın deyiləm ki, ikinci oğlum. İndi fikirləşirəm ki, kaş deməzdim. O buna görə ailə qurmadı. Bilirdi ki, ailə qursa ayrılacam. Ayrılanda həmişə saatlar sayırdıq. Məsələn, deyirdi ki, 32 ya 26 saatdır danışmırıq. Mən onun maşınının şüşələrini belə qırmışam. O mənim maşınımın nömrələrini açıb aparıb. Yəni, bura qədər dalaşmışıq. Ciddi ayrıldığımız məqamlar olub. Mən hətta onun toyunun siyahısını da tutmuşdum. Hansı rayondan, hansı dostları var, toya kimlər gəlsin, yazıb evlərinə vermişdim. Deyirdim ki, məcbur deyilsən bu dəqiqə gəlin gətirməyə. Bakılılarda adət var ki, gəlini sonradan da gətirirlər. Hər kəs məni günahkar bilirdi, halbuki mən günahkar deyildim. İçimdən, qəlbdən deməsəm də məcbur olub ona ged evlən deyirdim. Biz küsəndə anası barışdırırdı. Zəng eləyib deyərdi ki, ay Samirə, oğlum yenə yemək yemir, danış yesin. Son anında yanında olmadım. O vəfat edəndə biz küsülüydik. Mənə deyirdi ki, Samirə, heç kimin sözünə inanma, bizi ayırmaq istəyirlər. Mən öləcəm, sən yanacaqsan. Son görüşdə mənə bunu dedi və dediyi kimi də oldu. Halbuki xəstə mən idim.